40 yaşdan yuxarı vətəndaşların koronavirus əleyhinə ikinci doza peyvəndləmə prosesinə başlanılıb. Xatırladaq ki, həmin kateqoriyadan olan şəxslərin birinci doza üzrə peyvəndləmə prosesi martın 22-sində başlamışdı və 28 gün sonra ikinci doza vurulmalıydı. Bir neçə poliklinikada çəkiliş apardığımız zaman müşahidə etdik ki, istər bir, istərsə də ikinci doza üçün peyvənd olunmağa gələn vətəndaşların sayı o qədər də çox deyil. Elə Səbai rayonunda yerləşən 2 saylı şəhər poliklinikasının şöbə müdiri Solmaz Tağıyeva da bunu təsdiqlədi. Bilirsiniz, həmişə bir 200-ə yaxın, 180-200-ə yaxın biz qəbul edirdik. İndi orucluqla əlaqədar olaraq nəsə gələnlərin sayı azalıbdır. Elə bu məqsədlə də yerinə düşmüş ki, mən yəni qeyd əhalinin nəzərinə çatdırmaq istəyirəm ki, yəni bu vaksinasiya bu dövlət tədbiri olan bir şeydir. Bunu məsələn qidalandırıcı məhlul deyil. Bunu orucluğu pozmağa heç cürə orucluğu poza bilməz bu. Ona görə də mən hər hamıdan xahiş edirəm ki, vaxtında gəlsinlər, vaksinasiyanı eləsinlər ki, bu COVID xəstəliyinə biz bir dəfəlik son qoyaq. 40 yaşdan yuxarı vətəndaşlara yanaşı eyni zamanda 1 və 2-ci doza üzrə peyvənd vurduran 60 yaşdan yuxarı şəxslər də var idi. 1-ci dozanı vurdurdunuz, yoxsa 2-ci? 2-ci. Sizi necə hiss edirsiniz? Yaxşıyam. Əla. Ümumiyyətlə keçirmişsiniz siz koronavirus? Yox, keçirməmişim. 2-ci dozanı vurdurdum. 1-cini vurdurdum qızım. Özünüzü necə hiss edirsiniz? Əla hiss edirəm. Allah razı olsun. Qeyd edək ki, koronavirus infeksiyasına yoluxub sağalmış şəxs 6 ay müddətinə peyvənd oluna bilməz. Birinci doza peyvəndi vurdurub koronavirusa yoluxmuş şəxs isə yalnız 6 ay keçdikdən sonra ikinci doza peyvəndi qəbul edə bilər.